Pətəkləri dağa qaldırmaq vaxtı idi. Arılara nə lazım idi? Gülçək. Keçəni yaxşı yerə qaldırılmışdı. Nəsə bu il qoymadılar. Dedilər, turizm obyektlərinə mane olurmuşlar. Arıd da bu. Nə qədər uzağa uçacaq ki? O obyektlər çox aralıdı. İstəsələr də çata bilməzdir. Tahir İsmailov, Kazım Qarayev, Şəki, sahibkarlar. Dağ çiçəklərinin əsl mövsümü gəlirdi. Tələsməli idi. Aşağılar isinmişdi. Arının qonacağı bir gül qalmamışdı. Məsləhət oldu ki, Kobe-yə gedək, sahibkarların marağını qoruyurlar. Müraciət elədik, nə sənət dedilər, kömək elədilər. Yığdı qamısını. Bir-bir dövlət qurumları ilə aramızda vasitəçi oldular. Laf ağrı kimi işlədi Kobe-yə. Əraziyə buraxılış şahzında aldı, pətəşlər vaxtında qalxdı dağa. Arıların da çiçəyə çıtladı. İstədikləri cür şey idi. O da oldu. Cəmaat da balsız qalmadı. Özləsi dağ çiçək balı.